Onların o Cavidənin ağzından çıxan bir dənə söz doğrudursa, Allah mal gənim olsun. Anası ölən bir qız idi. Buraxdınız mı anasının gəlsin yasına? Mən deyirəm, Xoşqədəm xanım, o gəlini, mənim ilahəni gətirənlə mən Azərbaycanda oldum. Mən də qardaşlarım da üstünə sağ, rəhmətə getdi, bir zatı yoxdur. Mənim nəvənin qadın qalım, dokumenti yoxdur. Yoxsa mən onu çoxdandan bəri göndərərdim. Bunların bizzatı olmadığı üçün göndərə bilmədim. O elə gündə mənim evimə gəlib ki, Xoşqədəm xanım. Hə, necə gündə gəlib? Evimə gəlib ki, nə tərk, onun saçını utandım ataram orada toyuna hazırlaşmaq üçün. Utandım salona götürəm. Mən paçlaboyda evdə bizim tanıdığımız gəlinə salonda apardım. O mənə nə dedi? Az dedi, sən dedi, bu light farı oğluna birini bulamadın mı? Çoxmaq da ardınaz bunu. Birinci niyə boşaldı? Birinci niyə çıxdı? Bax, inan yaxşı, ki... Bir dəqiqə, bir dəqiqə, bircə saniyə. Səfədən soruşu, mən almamış, onun saçı ağ idi yoxsa yox. Bu uşaq 5 yaşındadır, düzdür. 5 yaşı hələ... Niyə bir sənədi yoxdur bu uşağın? Niyə sənin ona... gəlininin rəsmi nigahı yoxdur? Rəsmi nigahı yoxdur, mənim gəlinim ruhi xəstədir. Xanım, siz, yox, siz... deməli, psixoloji problemi olan bir qızı mı, bir qadını mı oğlunuza almışsınız? Onu mənim qardaşım elədi, onun Natiq deyən dayısı oğlundan tanış oldu. O vaxtdan bir nəvəmin xətirəsi ki, bu qədər çəkdim mən ondan. Namiq nə ilahiyyə qaldırırdı? Nə döyürdü? Nə danışa döyürdü? Mən onu hər gün aramışam, Xoşqədəm xanım. Bunları hər gün alış demişəm. Nəyi? Yalan danışıram mən. Yaxşı. Mart ayında niyə tutulmuşdun, ayrı ayda xala? Ay, o döyülmüşdü sən, döyülmüşdü. Mart ayında kim tutulmuşdu? Rayda xala, Mart ayında niyə tutulmuşdu? 5 il türmə yatsan, 2007-ci ildə, onun səbəbi nə idi? Kim tutulmuşdu? Mən yalan danışıram. Siz. Kim tutulmuşdu? Siz. Sən nə danışırsan, abola? Yuxu görəm, eləmi? Sən nə danışırsan? Vaxta tutulduğunuzun, yəni farklar əlimdə var. Xoşqədəm xanım, gələrsiniz bura, görün, mənim iş verənəm, mənim pekarmı deyirsiniz, mən heç nə istəmədim, ey Rayda xala, mən dedim ki, mənim qulağa söz deyirəm, dəfələrlə dedim, mənim bacımı göndər, bacımı istəyirəm, dedin, şuağı yox, verməyəcəm, dedim, şuağın sənətini yığıb verəcəm, bununla da razılaşdım, göndərmədim, bacım dəli idi. Dəli idi, göndərərdim üstümə. Dedi mənim bu ailədən çıxart, bunlar yaxşı ailə deyil, qardaş. İnsan alverinə hətta məşğuldurlar. Yalan deyil? Həlbəttə yalan. İndi mən sizə İradə xala deyə müraciət edim, yoxsa Mətanət xanım? Mətanət Qudenka deyə müraciət edim, yoxsa Əliyev İradə Eyüb qızı deyə müraciət edim? Ya İradə xanım, Mətanət siz yoxsa... Mətanət də sıradır. Mətanət Qudenkadır, Qudenka hal-hazırda. Qudenka? Qudenko familiyasıdır. Mətanət də adıdır. Soradını niyə dəyişmirsən? Niyə dəyişmişəm? Biz Rusiyada yaşamışıq. Rusiyada yaşayanda ad və soyad dəyişilməlidirmi, ay Mətanət xanım? Ay xanım, mən bugün dəyişməmişəm ki, orada təzələndən uşağımın vətəndaşlığı almaq üçün getmişəm. Vətəndaşlığı almaq üçün ad və soyad dəyişilməlidirmi, gözəl xanım? Bəli, getdim orada, onların vətəndaşlığını almaq üçün təzələndən uşağımın, oğlanlarımın ikisi də orada doğulub. İlahə xanım, bu qızı sonuncu dəfə, qızı çox ağır şəkildə döydüyünüz deyilir, işgəncə verdiyiniz deyilir. Ümumiyyətlə, bu qızın lay divar həyat yoldaşı haradadır? Harada olacaqdır? Haradadır deyilir? Evində içində. Verin danışsın da. Verin, mən onunla danışmaq istəyirəm, o laydı var. Ha, verin danışsın. O xəstə uşaqdır. Necə? Xəstədir. Mən oğlum xəstə uşaqdır. İlahəni nəyin üstündə döyüb və işgəncə verdiniz? Mən işdə olmuşam, döyüb işgəncə, o ilahə ilə bir qız döyülə, o döyülə işgəncə verirlər. Döymüyüsünüz da onu. Bu qardaşı qardan ürgədib getirdim. Polisə gəl evinə. Yalan deyirsən, heç mən ondan sonra ilahə ilə danışmamışam.